Siz Barış mısınız? Bəli. Ne oldu, araştırdın? Araştırdım. Kim öldürə bilər o adamı? Akifəm heçini bilməməlidir. Akifəm mi? Hı. Ne olur? Evi ələ keçiririk. Sabah gedirik notariusa, iş də bitir. Sezan gəlir. Yox dedi de gəlməyib. Patörlən diyorum. Bu da sürpriz. Bura cevap verməyə gəlmişsən. Ata Ocağı 30 yanvar saat 22'de Xəzərdə.